Müasir interyer, düzgün seçim və yüksək xidmət arzuluyursunuzsa, Healing Medical bu sahədə tibbi və estetik avadanlıqların satışı ilə məşğul olan dünyaca brend şirkətlər sırasında aparıcı yerdədir. Hər cür tibbi avadanlıqlar, cihazlar yalnız bir yerdə. Healing Medicalda cərrahi, laboratoriya, ultrasəs, stomatoloji, rentgen, arıqlama və kiroterapiya, dermatoloji və kosmetoloji, lazer epilyasiyası, innovativ cihazlar, sağlamlıq və gözəllik bir arada. Healing Medicalda. Əlaqə nömrəmiz 070 717 0087. Salam. Bu gün mövzumuz 44 günlük məterm müharibəsinin zəfərlə bitməsi və həmin müharibədə yaşanan anlar. Müxtəlif ailələrin, müxtəlif qapılar, sınaqlar, çəkilən sınaqlar, həmin sınaqlarda yaşanan həyatlar və bunlar barədə olacaq. Bu gün qonağımız Məmmədov Hekmət Aydın oğlu daha ətraflı bu barədə məlumatım verəcək. Əvvəlcə təqdimatı eləyək. Buyurun. Çox sağ olun. Təşəkkür edirəm sizə verişinizə dəvət etdiyiniz üçün. Mən e, Hikmət Məmmədov aprel döyüşlərində 2016-cı ildə iştirak edə bilmişəm və başımdan ağır yaralanmışam, hal-hazırda ehtiyatdayam. Və ə e, müharibənin bu 44 günlük vətən müharibəsinin gərgin anlarını yaşamısız. Gərgin anlarını yaşayan, həyatlarını bizə bağışlayan, şəhid qardaşlarımızın qardaşısınız. Bu gün siz onları yaşadırsınız, sizlər yaşadırsınız. Yəni onların yaşadığı həyatı, onların bizə qoyduğu balaları, ailələri, hamısının acısı sizlərdədir. Ona görə də bu mövzular ətrafında sizə ağrı olsa da, kiçik bir nüansları bizdən bölüşməyinizi xahiş edirdim. 2020-ci il məlumat verim ki, iyul ayında Dağlı Qarabağla birbaşa əlaqəsi olmayan Tovuz rayonu istiqamətində döyüşlər başlamışdır. Hərbi əməliyyatlar geniş miqyas almasa da artilleriya istifadə olunub. Daha çox yüksəkliklər uğrunda mövqeyə döyüşləri gedib. Daha sonra İkinci Qarabağ müharibəsi və zəf zəfərlə bitən Vətən müharibəsi. Şəhidlər qanı ilə yuyuldu qələbə bu ağır sınaq neçə ailənin qapısını kəsdilə. Bu gün şəhid Anar Heydarova anacayıq. Sizlər üçün kimdir? Şəhid Anar Heydarov. Heydarov Anar, kapitan Heydarova Anar mənim dostumdur. Və biz onunla ən zamanda cəbhə bölgəsində tanış olmuşuq və ə, ilk öncə biz ondan xidmətdə tanış olduq və o tərəfədən belə deyərdim ki, bizim bu son döyüşlərə qədər dostluğumuz davam elədi, düzdür? Hər zaman düşünürəm şəhidlərə adamın dilə gəlmirsən ki, Allah rəhmət eləsin. Yəni biz ki şəhidlərimizi diridirlər Allah təcəllində. Sadəcə olaraq bizim aramızda yoxdular. Heydar olar e, elə bir dost idi ki, elə bir qardaş idi ki, yəni hər zaman e, o e, belə deyək, cəphə bölgəsindən sonra artıq onun təyinatı e, Sumqayıta verilmişdi. E, yəni Vətən müharibəsinə qədər e, Sumqayıtda xidmət edirdi və yaşayırdı. Biz tez-tez görüşürdük onunla. <coughs> və biz hərbçilərin də bir e, fərqi oydu ki, biz hər zaman e, şəhidlər xəyabanını çox ziyarət edirdik. Çünki e, düşünürdük ki, biz vətəni müdafiə ediriksə, bizim torpaqlarımız işğal altındadırsa, e, bizim də son mənzilimiz orad. Və e, hər zaman e, biz şəhidlər xəyabanını ziyarət yerində çıxıb gəlirdik. Həmişə çıxanda testiz deyərdim ki, dir anar deyirdi ki, biz bu igidlərin qisasını mütləq almalıyıq. Təbii ki, biz hərbiçi olaraq əmrə tabey və həmişə belə bir söz işlədirdi və sonradakı bilirsiz Bu müharibə başladı, 44 günlü müharibə və müharibə başlamamışdan bir neçə ilin qabağ biz tez-tez əlaqə saxlayırdıq. Və ə, müharibə başdan ərefədə də ə, mən danışdım onunla. Dədim ki, onlar evət, yəni məndə bir zabitəm, yəni bu döyüşlərdə iştirak etmişəm, yəni bilirəm ki, müharibə nə olan bir şeydir. Dildə şol bu torpağı işğaldan bizlər azad etməliyik. Yəni bu əmr verilibsə bu dayanısı deyil. Bu ancaq o vaxt bitəcək ki, bizim torpaqlar işğaldan tam azad olacaq. Və bilirsiniz ki, eee, müharibə gedən ərafələrdə artıq onlar Heydərov şəhid oldu və onun daha şey 90 gündən sonra gəldi bizə çatdı. Və nə demək oların bilmirəm, yəni fikrimi necə çatdırım. Yəni o cür igidlərimiz, sanki hansı ki öz canları bahasına vətəni müdafiə elədilər, vətəni işğaldan azad etdilər. Yəni hər biri <coughs> hər birimiz e, Azərbaycan əskeriyik. Yəni hər birimiz vətən üçün can qoymaq üçün doğulmuşuq. Yəni bu gün bu torpağı, bu vətəni analarımızı, bacılarımızı kim qormaldı? Bizim kimi kişilər qormaldı. Və bizim kimi kişilər də can atdı, öz canını qurban verdi. Digər yoldaşlar qəzə oldular. Digər dostlar şəhid oldu və xidmətli olanlarımız da var. Biz e, bir neçə dostlarımızın istəyərdim ki, adını çəkim, yəni qazilərimizin e, deməli Azərdi, e, Fıratdı, bir də mənim, bir də Anar onda şəhid olmamışdı. Biz gəldik, görüşdük Süqayda um oturduq və həmişə Anar deyirdi ki, siz görün hansı zirvədəsiz. Yəni vətən üçün qan tökmüsünüz, amma bilməzdik, özü də bilməzdi və biz də bilməzdik ki, Anar bizi də keçəcək, ən yüksək zirvəyə çatacaq. Və <coughs> biz bu gün Anar kimi döyüşçülərin qarşısında baş əyirik. Biz vətən üçün qan tökə bilərik. Amma Anar və Anar kimi bizim şəhidlərimiz vətən üçün can verdilər canlarını qurban verdilər ki bizdər öz ailəsimiz, bizim ailələrimiz bu həyatda rahat yaşayaq. Əlbəttə 30 ildir taptaq altındadır torpaqlarımız. Ə, 30 il ərzində sülh tərəftarı, tərəfdaşı idi. Ancaq son məqamlarda artıq bu sülh danışıqlıqları artıq müharibə yönümünə keçdi və bu yönümdə də igid qardaşlarımız özünü sängər elədi, süngər elədi. Yəni onların axan qanı bizim cənab prezidentin qoluna güvət verdi. Allah şəhidlərimizə rəhmət eləsin. Şəhidlər örnək, qəhrəmanlıq simvolu. Bunu sizlərə nə qədər ağrılı olsa da, sizlər yaşatmalısınız, aşmalısınız, danışmalısınız. Çünki həyat yolunun bu məqamları nə qədər ağır olsa da ə, yaşatmalıyıq, yaşamalıyıq. Bir Gələcək, siz, buyurun. Ə, hər zaman ə, danışıqlar gedəndə cənab prezident də vurğulayırdı ki, yəni hər bir şeyin zamanı var və nəyin nə vaxt olacağını mən bilirəm. Və bilirsiniz ki, İlk Qarabağ döyüşlərindən sonra da Azərbaycan ordusu yox idi. Yəni ordunun <coughs> Məaddə texniki təminat bazası çox aşağı səviyyədə, hətta yox, yox kimi idi. Və ona görə də ümumilikdə Heydər Əliyevin hakimiyyətə gəlişindən sonra atəşkəs elan olundu. Ə, bu atəşkəsin elan olunması bu gün üçün idi. Çünki bizim nizami bir ordumuz yox idi, bir komandanlıq yox idi ki, ordunu idarə etsin. Və bu an üçün idi və eyni zamanda aprel döyüşlərində də düşmən yen yenə təhribat törətdi və bu təxribatın qarşısı alındı və e, lazımı hücrsəidlər işğaldan azad olundu. Və bu da nə idi? Yəni Ermənliyə bir mesaj idi ki, yəni sən ağıllan, yəni torpaqları geri qaytar. Yine də öz xislətindən, pis xislətindən əl çəkmədilər və eyni zamanda e, Tovuz istiqamətə gedən döyüşlərdə də təsəvvür e, edirsiniz, Qara Bağ yox, dövlət sərhəddindən artıq güründü. Sən nəyi istəyirsən? Yəni öz zəyif ordunla sən nə edəmək istəyirsən? Bu artıq bilirsiniz, o istiqamətdə yüksək rütbəli zabitlərimiz bizim şəhid oldu. <coughs> Və ondan sonra 40 sentyabr ayının 27-sində də yenə də nə oldu? Düşmən təxribat törətdi. Artıq fikirlərində nə var idi? Görüntülər var idi ki, biz Bakıya qədər getmək istəyirik. Hətta ə, o bir absürd söhbətdən bir söz demişlər ki, onların o hansı ki məhfuldu yolda avtobusları, içində bir neçə çox bəlkə 20-30 ağsaqqal var idi. İntervyu alırlarından televiziyada mən gördüm. Deyək ki, biz gedirik, biz gedirik Bakıda çay içməyə. Yəni o qədər bizi zəyif birik, yəni üstümüzdən bizi əzib keçmə düşünürlər. Təbii ki, harda çay içmək lazım idi? Azərbaycan ordusu göstərdi muharibədə də yenə də təxribat və cavabını siz gördünüz. Yəni Azərbaycan ordusu 21-ci əsr müharibəsini yaşatdı və bütün dünya ölkələri bizim bu müharibədən danışdı. Yəni hər kəs bilir ki, siz mediyalar da verirdi televiziyalarda. Dünyanın müxtəlif ölkələrində telekanallar da verdilər Azərbaycan ordusunu düşmanı necə məhv etmək lazım idi göstərirdi. Yəni subut elədi ki, sənin tankın, topun, tüfəngin bizə lazımdır. Yəni anında hamsi yerində məhfolurdular və qənimətlər götürülürdü. Yüzlərlə qənimət. Yəni nə qədər danışsan bu mövzu bitəndir. Ancaq uğur əldə etmişik. Əlbəttə gələcək ə, şəhidlərimizə, tariximizə arxalanıb başını dik tutur. Maarifləndirmə, yönəltmə, nə varsa kötkü tarixə bağlıdır. Tarix də ə, tarixi də, tarixdə iz qoyanlar yazır. Həqiqətən də qəhrəmanlarımız tarixdə, tarix boyu iz qoyub və bu gün də həmin tarixi, həmin qəhrəmanlığı yaşatdılar. Azərbaycan əskəri, Azərbaycan oğlu həmişə o qəloqüvvətli lazım gəldikdə düşmənin cavabını layiqincə verə bilən qəhrəmanlardır. Sizin xatirələriniz, sizin öz xatirələriniz sizinlə çoxmu danışır? Sizin həyatınızda iz qoyan ən böyük hissə o hərbeylə bağlıdır, qazilərimizlə bağlıdır, şəhid olan qardaşlarımızla bağlıdır. O xatirələr sizi gecə, gündüz buraxmır. Biz bunu yaxşı bilirik. Yəni o xatirələr sizlə çox tez-tezmi danışır? Bilsiniz, danışır. Biz, biz hərbiçi, hərbiçilərin dostu elə hərbiçi olur. Çünki o qədər hərbiçilərlə əhatəmizdə o qədər olur ki, postumuz, tanışımız hər zaman hərbiçilər olur. Və əlbəttə ki, hərbiçilərdən şəhid olanları da var, qəzi olanlar da var. Heç ə, həqiqətən də yaddan çıxmır. Yəni belə deyim də, anar kimi Hansı ki, dostlarım var. Şəhid olublar. Yaddan çıxmır. Lakin eyni zamanda o xatirələrdir, çünki e, bizim dostluq əlaqələrimiz güclü olub, sıx olub və bir yerdə necə deyim, bütün normal həyatımız bir yerdə keçibdə, yəni bir zabit yoldaşı kimi, bir dost kimi. Ona görə hər zaman əlbəttə ki, heç yadımdan da çıxmır. Nəyə ki, dan heç bir zaman çox heyifsənirəm, düzdür? E, aramızda yoxdur. Siz deyim, ən gözəl ölüm deyə. Yəni siz deyim, biz onlar bizi görür, amma biz onları görə bilmirik. Hərdən də heyifsənmirəm, çünki vətən sağ olsun. Vətən üçün can qoymuşuq hər birimiz. Yəni, bu torpağı bizlər qormalıyıq, bizlər də qormuşuq. Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Vətən müharibəsində şəhid olmuş Anar Heydərov Bəhrüzoğlu'nun Qaidim Şəhidlər Xiyabanda torpağa tapşırılır. Həmin şəhidlər xiyabanını ziyarət edərkən mən öz kiçik xatirəmlə əlaqə eləmək istəyirəm. Təsadüfən Anar Heydərovun bərabər döyüşmüş gəncləri gördüm. Həmin gənclərdən biri İsmail qardaş Ə, xüsusi qeyd elədi ki, Anar Heydarov nəyin ki, təmkinli, nikbin baxışlı, xüsusi dünyaya mariq olan bir insan idi. Həmişə bizə təmkinlik verirdi, hamının qayğısına qalırdı. Hətta sosial şəbəkələrdə yayımlamış "Kapitan başını aşağı əy", yəni əskərlərin səsi Anar Heydarova məxsusdur. Anar Heydarov özünü düşmənin qarşısına atdı at qorudu torpağını, ailəni, balasını, ocağını, vətənimizi. Allah bütün şəhidlərə rəhmət eləsin. Anar Heydaryov da həmin qismində. Deyir, müharibəni ə, hər kəslə etmək olar. Sülh isə yalnız ləyaqətli insanlarla bağlanmalıdır. Bu gün mübarizəmiz yenə davam edir. Bu gün yenə qəhrəman Azərbaycan oğlu mübarizəyə, müharibəyə hazırdır. Bu gün artıq biz qayıdış torpaqlarımıza qayıdış proqramı üzərində dövlətimiz çalışır və biz də buna dəstəklənirik, qoşuluruq. Ümiyyətlə təhsil, elm bu sahə nəinki Azərbaycanın kökündə, damarında, qanında ümiyyətlə zəylilik Azərbaycanın xüsusi bir istiqamətidir. Və həmin istiqamətə də əsaslanıb bu gün oğullarımız yenə dəfələrlə isbat eltdiyi kimi bu gün də isbat etdilər ki, onlar yenilməzdir. Əlbəttə bu gün kiçik bir birlişdə bu xatirələri tam ə, bölüşmək çətindi, amma ə, biz çalışmalıyıq onların nə qədər ağır olsa da xatirələrini bölüşməyə yaşatmağa. Onlar bizim xatirələrimizdə, dünyamızda yaşayır. Əmanətləri bizim əmanətlərdir. Yəni onların həyat yolunda biz onlara dəstək olmalıyıq və olacağıq da. Anar Heydərovun ailəsində kiçik oğlu böyüyür. Kiçik oğul gələcəkdə atanın yolunu davam etmək, hərbiçi sirlərinə yelənmək Ə, yəni bu işdə sizə də böyük ə, yük düşür. Həmin balanı həqiqətən də Anar Heydərovun yolu ilə böyütmək, yaşatmaq və sizin kimi qardaşlara da bu yük xüsusi olaraq düşür. Gələcəyə baxışınız kiçik bir nüansda onu da izah edərdiniz, kiçik də olsa. Ə, dövlət olaraq, ordu olaraq inkişafa doğru gedirik və ə, Torpaqlarımız işğaldan azad olub. Bu gün çıx gündə o torpaqlarda bizsiz yaşayış təzizləcəyik. Hər şey qaydasına dönəcək. Məcburi köçkünlər öz torpaqlarına qayıdacaq və həyat davam eləyəcək. İnşallah Allah Tala ömür versin. Biz də yaşayaq bu gözəl günləri görək bir yerdə. İnşallah. Getir. İnşallah şəhid anası başını dikdir. Oğlum qayıdır. Şəhidlərimiz həqiqətən də bu qayıdış proqramında köç günlərimiz bu zəfərdə yenidən yaşanacaq və yaşatılacaq. Azərbaycanın müsəffər ordusunun səfər yürüşü düşmənin sonadək bütün torpaqlarımızdan qovulması Qarabağı xüsusilə də xalqımızın ləyaqət və qürur simvolu Şuşanın işğaldan tam azad edilməsi əvəzsiz tərifdir. Savaş meydanında əldə etdiyimiz tarixi qələbənin ardından daha böyük gələcək, daha firavan həyat uğrunda gələcəyə doğru. Təşəkkür eləyirəm. Çox sağ olun. Siz sağ olun sizə təşəkkür olun. edirəm. Nova ser interyer, düzgün seçim və yüksək xidmət arzuluyursunuzsa, Heling Medical bu sahədə tibbi və estetik avadanlıqların satışı ilə məşğul olan dünyaca brend şirkətlər sırasında aparıcı yerdədir. Heling Medical həmçinin quraşdırma təminatçısı və məsləhətçisidir. Siz bizi seçirsiniz, Heling Medicalsa tibbi avadanlıqların zövqə və məkana uyğun tezliklə çatdırılıb quraşdırılmasını sizə təqdim edir. Hər cür tibbi avadanlıqlar, cihazlar yalnız bir yerdə. Heling Medicalda. Cərrahi, laboratoriya, ultrasəs, stomatoloji, rentgen, arıqlama və kiroterapiya, dermatoloji və kosmetoloji, lazer epilyasiyası, innovativ cihazlar, sağlamlıq və gözəllik bir arada. Heilink Medicalda. Keyfiyyətə zəmanət, müştəri məmnunluğu və sərfəli qiymət bizim sizə təklifimizdir. Əlaqə nömrəmiz 070 717 0087.